Salam değerli Kanal 13 izleyicileri. Bugün kanalımızın kaynak xəttinə müraciət əsasında iki uşaq anası Nəzakət Qəmbərovanın yaşadığı evdəyik, Sumqayıt şəhərindəyik. Nəzakət Qəmbərova bundan təqribən 3-4 ay əvvəl kanalımıza müraciət eləmişdi. Vəziyyət ağır idi. Təcili olaraq müalicə olunmalı idi və kanalımızın diqqətçi izləyiciləri bu müalicəyə başladılar. Başladılar və bir neçə ay dəstək oldular. Əfsuslar olsun ki, Nəzakət bacımız bu müalicə prosesi yarıda qaldı və hal-hazırda təcili olaraq alınması gərəkən reseplər var. Evdə maddi vəziyyət çox pis bir vəziyyətdədir və bu unudulan bir müddətdə ailə həm də borc elədi ki, müalicəni yarıda saxlamasın. Çünki burada elə bir şeydir ki, vəziyyət belədir ki, mütləq şəkildə bu müalicə vaxtı-vaxtında yerinə yetirilməlidir. Kanalımızın izləyiciləri bir neçə ay sağ olsunlar, dəstək oldular, Nəzakət bacımızı tək buraxmadılar. Lakin artıq 2 ay yaxındır ki, Nəzakət bacımız evindəki əşyalarını satıb, elektron cihazları satıb, dostdan, qohumdan, tanışdan borc edib və artıq borc verən yoxdur hal-hazır ki, vəziyyətdə və son ümid olaraq kanalımızın izləyicilərinə təkrar müraciət edir ki, bu iki övladını bu həyatda tək buraxmamaq üçün, bu müalicəni davam eləmək üçün sizlərə, bizlərə müraciət edir. Bir ana kimi, bir Azərbaycan qadını kimi. Nəzakət bacım, axşamınız xeyirli olsun. Bəli, artıq bir xeyli müddət keçib bizim son ziyarətimizdən. Nə deyərdiniz izləyicilərimizə? Razısınızmı izləyicilərimizdən? Razıyam. Allah köməklər olsun. Mənə kömək elədilər. Amma siz biraz, belə deyim, utangac insansınız. O vaxtı da utana-utana, sonradan da yenə də müraciət eləməyə utanırdınız, çəkinirdiniz və son həddə artıq, bax, bu əlinizdə gördüyünüz reseptlə bağlı bizə məlumat verdiniz ki, nə yazılıb bu resept olar mı? Bax. Deməli, resept 200 manatdan çox deyiblər. Uşaqların vəziyyəti necədir? Çox pis. Bilmirəm. İnşallah ki, izləyicilərimiz bacardığı kömək edirlər. Xalqımdan kömək istəyirəm. Millətimdən kömək istəyirəm. Allah köməklər olsun. İndiyə qədər kömək ediblər. Övlatlarını sahibsiz qoymayın da bilir. Uşaqlarımı izləyəsiz qoymaq istəmirəm, xahiş edirəm. Azərbaycanımdan, millətimdən kömək edin. Yalvarıram sizə, xahiş edirəm. Yay gəlib uşaqlarım. Valideynlər park aparır. Amma mən uşaqlarımı xəstəxanaya aparıram. Çıxıram. Hər gün gedirsiniz də xəstəxanaya. Kimya, müalicə deyək, ximiya terapiya ildirində deyiləm. Ximiya terapiya keçirsiniz hal-hazırda. İnşallah ki, izləyicilərimiz sizlə əlaqə saxlayar. Xahiş edirəm, Azərbaycanımızdan, xalqımızdan uşaqımı kömək eləsin. Birin dəyirlik gedir. Yalvarıram sizə. Thank you.